İsmayıllı rayon Cülyan kənd icra nümayəndəliyinin inzibati binasından 1700 manat dəyərində kompüter dəsti naməlum şəxs və ya şəxslər tərəfindən oğurlanıb. İsmayıllı rayon polis şöbəsinə məlumat daxil olan kimi hadisə yerinə baxış keçirilib. İsti izlərlə keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində cinayət əməlini törətməkdə şübhəli bilinən əvvəllər də məhkum olunan İsrafil Əlizadə saxlanılıb. Oğurladığı kompüterlər isə Quşencə kəndində yaşadığı evdən götürülərək maddi sübut kimi istintaqa təqdim olunub. Getdim, Cürnəyəm kəndinə getdim, daxil oldum həyətə, inzibati binaya baxdım, iki kompüter var, girdim, daxil oldum, götürdüm. Yəni, onundakı kasıbçılıqdan eləmişəm. Yəni, heç kəsə də məsləhət görmərəm ki, yəni, elə bir şey eləsin, yəni. Əməlimdən də ki, peşmanam, yəni. Faktla bağlı tərəfindən Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 177.2.3-cü maddəsində cinayət işi başlanmış və Əlizadə İsrafil Ağalarov şübhəli qəsdində tutulmuşdur. Faktla bağlı İsmayıllı rayon polis şöbəsində cinayət işi başlanılıb.